dünya gündeminin əsas müzakirə mövzularından biri de İsrail'de keçirilen seçkilərlə bağlıydı. 2018-ci ildən bəri İsrail'de yaşanan ardıcıl hökumət böhranlarına sonra 6 milyon İsrailli seçici Benjamin Netanyahu'nun liderliyində sağ bloku yenidən hakimiyyətə gətirdi. 6-cı dəfə baş nazir olmağa hazırlaşan Netanyahu'nun qayıdışı isə bütün dünyada əks səda doğurub, xüsusilə də Türkiyə əleyhinə sərt bəyanatları ilə tanınan bu şəxs hakimiyyətə qayıdışı son aylar normallaşan Təl-Əviv-Ankara münasibətlərinin gələcəyi ilə bağlı da müəyyən bir sualların yaranmasına səbəb olub. Yeni baş nazirin hansı siyaset izləyəcəyi, Fələstin və Rusiya ilə münasibətlərini necə formalaşdıracağını isə xarici ekspertlər şərh edib izləyək. İsraildə koalisiyaların uğursuzluğu nəticəsində ortaya çıxan siyasi qeyri-sabitlik son 3 ildə xalqı 5-ci dəfə seçkiyə apardı. Noyabrın 1-də keçirilmiş növbədənkənar seçki isə sabiq başnazir Benjamin Netanyahu'nu iqtidara qaytardı. Likud partiyasının rəhbərinin dövründə Azərbaycanla münasibətlərinin necə olacağına gəlincə, onun bundan əvvəlki hakimiyyət dövrlərinə nəzər salmaq lazım gəlir. 30 illik diplomatik əlaqələrə sahib olan Azərbaycanla İsrail müdafiə, iqtisadi və siyasi sahələrdə birlikdə böyük işlər görüblər. 44 günlük müharibə dövründə Təl-Əviv qəti bəyanatları ilə rəsmi Bakının yanında yer alıb. Bundan sonraki dövrdə də münasibətlərin daha çox inkişaf edəcəyi şübhə doğurmur. Azərbaycanla İsrailin 30 illik münasibətlərində dünən və bugün münasibətlər necə yüksək səviyyədə olubsa, bundan sonra da bu münasibətlərin yüksək səviyyədə olacağını şübhə doğurmur. Və nəzərə alsaq ki, yaxın zamanlarda Azərbaycan İsraildə səfirlik açmaq haqqında düşünür və bu səfirlik açılacaqsa münasibətlər daha da yüksək səviyyəyə qalxacaq. O baxımdan bundan sonra da hakimiyyətdə hansı siyasi güclər olmasından asılı olmayaraq bu münasibətlər inkişaf eləyəcəkdir. İsraildə yenidən Netanyahu dövrünün başlaması bəlkə də ən çox Türkiyəni maraqlandırır. Çünki ondan əvvəlki koalisiyanın ən böyük nailiyyətlərindən biri rəsmi Ankara ilə münasibətlərin normallaşması idi. Çox uzağa getməsək elə ötən həftə İsrailin müdafiə naziri Benny Gantz Türkiyəli həmkarı Hulusi Akar'ın qonağı idi. Qarşılıqlı isti mesajlara səhnə olan səfər ölkələr arasındakı sürətli normallaşma dövrünün zirvəsi kimi şərh olundu və müdafiə sahəsində sıx əməkdaşlığa işarə edildi. Netanyahu'nun qələbəsi isə bu prosesin aqibəti ilə bağlı ciddi suallar yaradı. Bunun da ən böyük səbəbi keçmiş təcrübələrdir. Netanyahu'nun 2009-2021-ci illər arasında 12 illik fasiləsiz baş nazirliyi dövründə ölkələr arasındakı münasibətlər həmişə gərgin atmosferdə olub. Ankara isə daima buna görə məhz keçmiş baş naziri ittiham edib. Bundan belə, yenidən geri qayıdan Netanyahu'ya artıq Türkiyədə fərqli yanaşma müşahidə edilir. İsraillə ilişkilərimizi qarşılıqlı həssasiyyətlərimizə saygı və ortaq çıxarlarımız təməlində sürdürülebilir bir zeminde yürütmeyi arzu ediyor. Elə Erdoğan'ın etdiyi kimi, bu suala cavab axtararkən nəzərə almalıyıq ki, yaxınlaşma həm Ankara, həm də Təl-Əviv üçün dominant siyasi və iqtisadi maraqların, təhlükəsizlik mülahizələrinin və regiondakı geosiyasi reallıqların nəticəsidir. Netanyahu ilə Prezident Erdoğan arasındakı fikir ayrılığı hamımıza məlumdur. Ancaq düşünmürəm ki, Netanyahu vəzifəyə gəldikdən sonra Türkiyə ilə normallaşmanı dayandırmağa cəhd etsin. Bunun heç bir məntiqli izahı yoxdur. Onun təkbaşına prosesi tərsinə çevirəcəyini düşünmürəm. Çünki İsrailin daxilindəki qurumlar da bu işi mənimsəyiblər və Türkiyə ilə əməkdaşlığın İsrailin maraqlarına uyğun olduğunu düşünürlər. Düşünürəm ki, Netanyahu dövründə Türkiyə ilə münasibətlər inkişaf etməyə və güclənməyə davam edəcək. İki ölkənin qarşılıqlı səfir təyin etmə qərarından sonra Netanyahu Türkiyə ilə bağlı praqmatik və ehtiyatlı davranacaq, yaxınlaşmaya xələl gətirəcək addımlardan çəkinəcək. Hakimiyyəti dövründə korrupsiyaya görə mühakimə olunan 73 yaşlı Netanyahu'nun geri qaytarılması bir çox siyasi istiqamətlərdə fərqli yanaşmalarla müşahidə oluna bilər. Bu baxımdan Ukraynada davam edən müharibə fonunda Rusiya ilə əlaqələr xüsusilə diqqət çəkir. Ötən il fevralın 24-dən qabaq İsrail ilə Moskva arasında münasibətlər yaxşı inkişaf edirdi. Lakin Kiyevdəki böhrandan sonra İsrail qərblə birgə Zelenski hökumətinin tərəfində yer aldı. Bundan belə Lapid administrasiyası Rusiya ilə münasibətlərini də nəzərə alaraq balanslı açıqlamalar verirdi. Hətta bəyanat verməsi zəruri olmadığı müddətcə susurdu.
Tel-Əviv həmçinin Suriyada Rusiya ilə qarşı-qarşıya gəlmək istəmədiyi üçün Ukraynaya cəsur yardımlardan çəkinirdi. İndi isə Netanyahu yenidən siyasi səhnəyə çıxır və lazım gələrsə Ukraynaya dəmir günbəs verəcəklərini iddia edir. Bununla belə, diqqət çəkən məqam bu vədlərin seçki kampaniyası zamanı dilə gətirilməsidir. Rusiya Prezidenti Vladimir Putin və Netanyahunu yaxşı yola gedən liderlər hesab etmək olar. İsrail liderinin Ukraynanı Rusiya ilə qarşı-qarşıya qalmaq bahasına dəstəkləyəcəyi ilə bağlı açıqlaması, zənnimcə seçkinin nəticəsinə hesablanmış bir addım idi. Vədlərin icrası prosesində böyük çətinliklər yaranacaq. Çünki İsrail lideri bilir ki, bir qədər də irəli getsə, Putin şəxsi münasibətləri heçə sayacaq. Moskva həmin nöqtədən sonra İsrailin Suriyadakı hədəflərə etdiyi hücumlara göz yummaya, hətta cavab da verə bilər. Netanyahu bunları yaxşı bilir, açıqlamalarından əksinə tarazlığı qorumağa çalışacaq. Bununla belə Ukraynaya yardım məsələsində İsrail tamamilə kənara çəkilməyəcək. Buna iki faktor icazə vermir. Birincisi, müttəfiqlik etdiyi Birləşmiş Ştatlar. Digəri isə Rusiyaya pua satan və bu sahədə işləri dərinləşdirməyə çalışan İrandır. Görünən odur ki, İranın müharibədə nə dərəcədə iştirak etməsi İsrailin xarici siyasətində həllidici olacaq. İran administrasiyasının həmçinin ölkədəki ixtişaşlara görə Vaşinqton və müttəfiqlərini ittiham etməsi də İsrailin Tehranla bağlı siyasətində mühüm məqam olacaq. Hər iki ölkənin də Tehranla münasibətlərini nəzərdən keçirəndə aydın olur ki, onlar onsuz da gücsüzləşən İran hökumətinə qarşı mübarizələrinə hələlik son vermək niyyətində deyillər. Bu da Netanyahunun yeni hökumətinin Lapid kabinetinin kursunu saxlayacağını deməyə əsas verir. Birləşmiş Ştatların Tel-Əvivin Fələstin siyasətinə də təsir edə biləcəyi düşünülür. Bununla belə, Fələstinlə münasibətlərin necə formalaşacağı hələlik qeyri-müəyyən olaraq qalır. Bir tərəfdən Netanyahu hökumətinin xüsusilə təhlükəsizlik məsələlərində Fələstin rəhbərliyi ilə koordinasiyanı davam etdirməyə çalışacağı proqnozlaşdırılır. Digər tərəfdən isə Netanyahunun tamamilə sağçı hökumət qurduğunu nəzərə alsaq, Fələstinlə qarşı durmanın baş verə biləcəyi də istisna olunmur. İkinci variant real olacağı təqdirdə isə İsrailin fələstinlilərə münasibətini tənqid edən Avropa İttifaqı ölkələri ilə də problem yarana bilər. Ümumilikdə, alyansla münasibətlərə gəlincə, Netanyahunun Polşa və Macaristan kimi sağçı hökumətlərin hakimiyyətdə olduğu ölkələrlə əvvəlki isti münasibətlərini inkişaf etdirməsi yüksək ehtimal kimi dəyərləndirilir. Bu müstəvidən dəyərləndirsək, son dövrdə qoca qitədə iqtidara gələn sağçıların hakimiyyətində olan İsveç və İtaliya kimi ölkələrlə də yaxın əlaqələrin qurulması təəccüblü olmayacaq.